Salam, hər kəs salamlayıram. Sizin suallara cavab vermək istəyirəm ki, daha çox verilən suallara. Birinci sual, qeydiyyat necə ola bilər? Qeydiyyat olmaq heç də çətin deyil. Sadəcə olaraq Əlkimalın Instagram səhifəsinə daxil olursunuz. Direkt vasitəsilə Əlkinizi göndərirsiniz. Sonra profildəki, yəni ki, Əlkimal Instagram səhifəsindəki link var orada. YouTube linkinə daxil olursunuz, abunə olursunuz. Ondan sonra biz sizə yazırıq ki, qeyd etdim, qeyd olundunuz, qeydə aldım. Demək ki, siz qeydiyyatdan keçmişsiniz və bizim özümüz bir müddətdən sonra sizə geri dönüş edəcəyik. İkinci sual. Səhifədə satış necə olacaq? Səhifədə heç bir satış olmayacaq. Sizin satışlar bizim bu hal-hazırda Əlkimal səhifəsi ilə bağlı deyil. Əlkimal səhifəsi sadəcə olaraq bir müddətdən sonra, belə deyək, də giveaway-lərə qoşulduqdan sonra satış səhifəsi ola bilər. Yəni ki, bu səhifədə satılmayacaq, sadəcə olaraq əlişləriniz paylaşıla bilər. Üçüncü sual, siz bizdən alıb satacaqsınız, yəni necə? Biz sizdən alıb satacaq və yaxud da ki, belə deyək də, necə olacaq suallarının cavabı 30-undan sonra inşallah ki, sizə məlumat veriləcək. Çünki sizə belə bir məlumat verim ki, biz sizdən alırıq, satırıq, o ki, yəni ki, bu əməkdaşlıq yazmışam burada sözüm ki, birlikdə əməkdaşlıq olaq, əməkdaşlıq eləyək, o sözə demək olar ki, əgər elə bir gedişat olsa, o sözü oradan çıxartmalıyam, o ki, o əməkdaşlıq deyil, sizdən alıram, satıcı olaraq mən satıram, elə, yəni elə bir şey yoxdur. Sadəcə olaraq sizinlə razılaşma olacaq, siz səhifənizdə indiyə qədər, məsələn, belə deyək, əlişinizin 3 dənə, 4 dənə, 5 dənə satırdınızsa, sifariş 10 dənə gəlirdisə, maksimum bir ay ərzində bizə qoşulub, yəni bizdə üstün cəhət odur ki, bizim də əməkdaşlıq etməyimizin üstün cəhət odur ki, ay ərzində inşallah ki, 20 də ola bilər, 30 də ola bilər, 50 də ola bilər, yəni sizdən sifariş qəbul edə bilərik. Bunu da ki, yenə deyirəm, bu gedişatlar, yəni ödəmə, alma gedişatları haqqında məlumat ayın 30-undan sonra deyiləcə, sadəcə olaraq, qısa olaraq sizə məlumat verirəm. Dördüncü sual, sifariş edəcəksiniz və ya hazır əldə olan əl işlərini alacaqsınız. Belə deyim, hal-hazırda ilkin mərhələdə biz sizdən əl işinizi, yəni hazırda olan iki əl işinizi istəyəcəyik. Üzr istəyirəm. Belə deyək, iki əl işi istəyəcəyik sizdən. Hansı ki, o əl işləri hazır şəkildə olacaq. Yəni, hazır olmayan əl işlərindəki, belə deyək, sifariş verildiyicə statistikalara baxacaq. İnşallah ki, irəliləyişlər olacaq. İrəliləyiş olduğu zaman da biz sizə bir ay, bir həftə və yaxud da ki, 10 gün qabaq məlumat verəcəyik və həmin əl işlərini sizdən təhvil alacaq. Yəni, bu günlük bu qədər. İnşallah ki, irəliləyən zamanlarda əlavə məlumatlar veriləcək. Bizi izləməkdə davam edin. Aşağıda gördüyünüz kimi abunə ol sözünə tıklayırsınız, abunə olursunuz. Əlavə məlumatları da ki, mən özüm sizə bildirəcəm burada və Instagram vasitəsilə videolar, video şəkildə məlumatlar ancaq bu YouTube kanalından sizə bildiriləcək. Ona görə YouTube kanalında bizi izləməkdə davam edin. Hələlik.